Salam. Çoxdan da belə danışdığım videoları yükləmirdim. Bugün danışasım geldi. Bu videoda öz həyatımda qarşılaşdığım bir neçə insan tipindən danışacağım. İnsanları ya da ümumiyyətlə nə isə kateqoriyaya bölməyi xoşlamıram. Lakin nələrsə anlamaq, özümüzün harda olduğunu görmək və ümumiyyətlə insanın dünyanı anlaması üçün kateqoriyalara ehtiyac olur. Onların faydalı ya da faydasız olduğu yerləri müəyyənləşdirib, bəzi yerlərdə kateqoriyalaşdırmadan, yəni yaxşı, pis, ağ-qara demədən, bəzi yerlərdə isə həqiqətən kateqoriyalaşdıraraq baxmağı bilmək lazımdır. Mənim bu deyəcəyimin faydalı kateqoriya olduğunu düşünürəm. İndiyə qədər tanışdığım, yaxın olan iş yoldaşlarım olmuş ya da hardasa dinləmə imkanım olan insanlarla bağlı belə bir müşahidəm var. İnsanlar özləri haqqında 5-10 dəqiqə danışanda onların həyata baxışı ilə bağlı çox şey görmək olur və mən insanlarda bir neçə qəlib görmüşəm. Bunlardan birincisi, birinci qrup insanlar öz həyatları ilə bağlı danışarkən məndə bu cür bir təsəvvür yaranır. Sanki həmin insan kənarda dayanıbdır və o insanın həyatı digər faktorlar tərəfindən idarə olunur. Bu faktorlar onun iş yoldaşları, onun ailəsi, həyat yoldaşı, uşaqları, universitet, onun yaşadığı ölkə, onun içində olduğu iqtisadi vəziyyət və s. Yəni insan özü sanki kənardadır və onun həyatı bu digər faktorlar tərəfindən idarə olunur. Hansı cür cümlələr məndə bu təsəvvürü yaradır, ona misal verim. Məsələn, bir hadisəni danışarkən yalnız hadisəyə cəlb olunan digər tərəflər və onların necə davrandığı və onların bu hadisədə necə rolu olduğu barəsində danışmaq. Başıma bu gəldi, o el elədi, bu belə elədi, onsuz iqtisadiyyat da bu gündədir, iş tapmaq da çətindir və s. Yəni bu cür danışan insanlar məndə belə təsəvvür yaradır. Özləri kənardadırlar, həyatlarını sanki kənardan izləyirlər və həmin insanlara başqa cür bir yanaşmanın mövcud olduğunu demək, izah eləməyə çalışmaq belə çox çətindir. Çünki özləri kənardadırlar və əslində özlərini qoyduqları yer çox çarəsiz bir yerdir. Bu birinci qrup insanlar. Bunlara pis ya da yaxşı demirəm, sadəcə özümün gördüyü kateqoriyalara bölürəm. İkinci qrup insanlar isə danışarkən, ya onların ilk bir neçə cümləsindən belə başa düşmək olur ki, onların həyatında o spotlight olur, səhnəyə çıxanda insan üzərinə bir işıq sağlayırlar ki, daha yaxşı görünsün. Onların həyatlarında spotlight özlərinin üzərlərindədir. İlk bir neçə cümlədən bunu görmək olur. Lakin burada da iki fərqli insan tipi görmüşəm. Birinci tip insanlar özlərini sabit bir şəkildə tanımlayan, özlərini sabit bir kimliklə görən insanlardır. Yəni mən belə yaşayıram, bu insanlarla yaxın oluram, bunlarla əsla əlaqə qurmuram, bunu xoşlayıram, bunu xoşlamıram, bura gedirəm, bura getmirəm, həftə sonu onu eləyərəm, bunu eləmərəm kimi özlərinə çox sabit, çərçivəli bir kimlik hazırlamış insanlardır və əslində bu dediyim tip insan cəmiyyət tərəfindən də yüksək qiymətləndirilir. Mənim gördüyüm qədərilə cəmiyyətdə həmin insanlara, yəni o sabit kimliyi ilə duran insanlara prinsipi olan insan deyilir, nə bilim, kişinin sözü bir olar insan deyilir, tutarlı insan deyilir və s. Yəni cəmiyyət tərəfindən də əslində biraz qidalandırırıq bu sabit bir formada olmağı düşünməyi. Bu insanlar əvvəlki kateqoriyada olan insanlara nisbətdə özlərini daha yaxşı tanıyırlar və özlərinin heç bir şəkildə dəyişə bilməyəcəklərini düşünürlər. Həmin insanlara da yaşadıqları bir hadisə ilə bağlı kənardan baxıb nəsə demək çox çətin olur. Yəni başqa cür də davranmaq olar, başqa cür reaksiya vermək olar, öz üzərində bu cür işləmək olar və s. kimi. Heç nəyə açıq deyillər, çünki sabit. Yəni kimlikləri budur və həyatlarında yaşadıqları, yaşayacaqları şeylərlə də bağlı nəyisə dəyişimini ümid eləmək çox çətindir o insanlar üçün. Sonuncu qrupda gördüyüm və çox az sayda olan insanlar üçün isə onlarda da həmin qaydada spotlight həyatlarının o işığı öz üzərlərindədir və onlar hadisələrlə bağlı danışarkən özlərinin oradakı rolunu görürlər. Öz həyatlarında baş verən şeylərin məsuliyyətini özlərlərinə götürürlər. Hətta
onların həyatında baş verən və tam olaraq da məsuliyyəti onların üzərində olmayan hadisələrin belə nə dərəcədə onlar tərəfindən idarə oluna biləcəyini anlamağa çalışırlar. Necə uzun bir cümlə qurdum. Qısa halda demək gerekirse, onların sabit bir kimlikləri olmur. Bu situasiyada belə reaksiya verirəm. Sabah olsa başqa cür reaksiya verirəm. Bu gün ağı xoşlayıram, sabah qaranı xoşlayıram. Və bəzən cəmiyyət tərəfindən də çox sevilmir bu insanlar. Çünki sağı solu belli olmayan insandır bu. Amma əslində həmin insanın həyatı yaşama tərzinə baxanda onun daha çox inkişafa açıq olduğunu görürsən. Və bu insanlarla müzakirə eləmək də çox asan olur. Çünki nəsə deyirsən və dediyi və uyğun dediyi və adekvat bir geri cavab alırsan. Digər insanlarda o qəliplər üzərindən formalaşmış müəyyən cavablar olur. Bəzi şirkətlərə yazanda avtomatik cavablar göndərirlər. Yəni, hörmətli müştəri, sorğunuza baxılacaq və s. Həmin insanlarda digər iki kateqoriyada olan insanlarla da müzakirə aparmaq istəyəndə onların elə gəlib cümlələri var. Hörmətli müştəri kimi başlayan və hər zaman istifadə elədikləri. Ona görə həmin insanlarla ünsiyyətdə o qədər verimli, faydalı olmur. Bu son kateqoriyada olan insanlarla danışarkən nələrsə yeni şeylər ortaya çıxa bilir və onlar özləri də açıq olurlar ki, mən nəyi dəyişə bilərəm ya da sən məndən nəyi daha fərqli görürsən. Bu son kateqoriyada olan insan olmaq, bu arada məncə hər insan həyatının müxtəlif dönəmlərində hər üç yerdə də olur. Yəni şey kimi düşünmürəm. Bu insan ancaq belədir və ancaq belə qalır. Fərqli, məsələn, biri iş həyatında həmişə bu açıq fikirli olan kateqoriyada olur, amma ailə həyatında, özünün şəxsi həyatında daha qapalı ola bilir. Sadəcə bu yerlərdən hansında olduğumuzu görmək, həyatımızın hansı sferasında harda olduğumuzu görmək bizim üçün faydalı ola bilər.